Ekranda dölün ürəyini görürsünüz. Yetkin insanın ürəyinə bənzəyir, amma aralarında indi öyrənəcəyimiz bir sıra fərqlər var. Nəzərinizə çatdırmaq istədiyim ilk hissə bənövşəyi rənglə işarələdiyim qandır. Yetkin şəxslərdə bildiyimiz kimi, oksigenlə zəngin olan və olmayan qan arasında aydın sərhəd var. Dölün ürəyində də situasiya buna oxşardır. İlk olaraq özümüzü üçün orientasiyanı müəyyənləşdirək. Yuxarıdakı damar fərqlənir, elə deyilmi? Bənövşəyi yerinə mavi rəngli qan daşıyır. Buna səbəb həmin qanın bədəndən geri qayıtmasıdır. Dölün bədəni oksigen mümkün qədər çox hissəsini mənimsəyib. Bu qanı qollardan və baş hissədən geri daşıyan yuxarı boş venadır. Aşağıda da aşağı boş vena vasitəsilə ürəyə qayıdan qanı görürsünüz. Bu qanda həmçinin bədəndən geri qayıdır, amma nisbətən çəhrayı rənglə çəkmişəm. Bəs niyə? Yəqin ki, dölün bədənindən əlavə göbək venasından gələn qanın olduğunu da xatırlayırsınız. Bunun əhmiyyətini unutmamalısınız. Göbək venası ilə plasentadan oksigenlə zəngin qan daşınır. Bu qan aşağı boş venaya qarışır. Nəticədə parlaq qırmızı olmasa da çəhrayıya bənzər qan olur. Bu dölün göbək venası ilə əldə etdiyi oksigenin yeganə mənbəəidir. Bu isə çox əhəmiylidir. Həmin qan sağ qulaqcıqda yuxarı boş venadan gələn mavi qanla qarışdıqda bənövşəyi rəng alır. Digər kameraların da adlarını qeyd etdim. Sağ mədəciy, sol qulaqcıq və sol mədəciy. Dörd kameranı da qeyd etdik. Mühim arteriya və venaları da yazaq. Bu yuxarıdakı təbii ki aorta dır. Burada ağciyər arteriyaları yerləşir. Bunlar isə ağciyər venalardır. Adlarını qeyd edək. Digər tərəfdə də 2 dənəsini görürsünüz. Dölün ürəyi belə görünür. İndi bu rəkdə nə baş verdiyini və qan axınının necə getdiyini öyrənək. Başlamazdan əvvəl ağciyərləri də çəkməliyəm. Qan dövranını anlamaq üçün onlar da lazımdır. Bu ağciyərlərdir. Sağ ağciyər və digər tərəfdə də sol ağciyər olmalıdır. Digərini də çəkək ki, nəzərdən qaçmasın. Nümunə üçün isə sadəcə sağı istifadə edəcəyəm. Bu da sol ağciyərdir. Ürək oymasını da qeyd etdim. Sağ ağciyərə qan ağciyər arteriyası ilə gəlir. Qan ağciyər arteriyası vasitəsilə axır. Kiçik damarlar, yəni arteriolarla daxil olur. Yenə bənövşəyi rəngdə çəkəcəm. Kiçik arteriollara keçir. Daha sonra kapilyallara daxil olacaq. Bu damarlar daha da kiçikdir. Kapilyallar isə öz növbəsində alveolyar kisəciklərlə görüşür. Bu kisəciklər yetkin şəxslərdə hava ilə doludur. Döldə isə onların daxilində təkcə maye var. Sadəcə amniotik maye ilə doldurlar. Sual verək, oksigen səviyyəsinin daha yuxarı, yoxsa aşağı olması gözlənən? dir. Amniotik maye ilə dolu olduğundan daha aşağı olacaq. Burada çox oksigen yoxdur. Yəni qan ağciyərlərə oksigen həzəngləşmə üçün getmir. Az əvvəl dediyimiz kimi, döyünün əsas oksigen mənbəyi göbək venasından gəlir. Bəs burada nə baş verir? Alveolar kisəciklərdə oksigen az olduğundan onlar arteriyolların daralmasına səbəb olma qabiliyyətinə malikdirlər. Bu arteriyollarda saya azəllər yerləşir. Alveolar kisəcikləri isə oksigen səviyyəsi aşağı olduğundan onların konstruksiyaya uğradır. Damar sıxılır, daha dar hala gəlir. Qan damarının sıxılması, onun radiusunun kiçilməsi nə anlamına gəlir? Bu müqavimətin artması deməkdir. Təbii ki, bu hal bir dəfə baş verərsə bir problem yaranmaz. Lakin proses ağciyərdəki milyonlarla arteriyolda. Eyni zamanda hər iki ağciyər arteriyasında baş verdiyindən qan yüksək müqavimətlə qarşılaşır. Xatırlayırsınızsa, oksigenin azalması halında müqavimətin artması prosesini biz xüsusi ad adlandırmışdıq. Bu hala hipoksik pulmonar vazokonstriksiya deyilir. Hipoksik sözü oksigenin azlığını, pulmonar ağciyəri, vazoda məri, konstriksiya isə daralmanı ifadə edir. Haqqında danışdığımız proses hipoksik pulmonar vazokonstriksiyadır. Bu yetkin şəxslərdə də, döldə də baş verir. Döldə əhmiyəti çoxdur. Həm sağ, həm də sol ağciyərin maye ilə dolu olması damarların daralmasına gətirib çıxarır. Qan damarları konstruksiyaya uğrayır. Nəticədə ağciyər arteriyalarının qarşılaşdığı müqavimət artır. Daha çox müqavimətlə üzləşdikdə nə baş verir? Bu halda ürək ağciyərə qan pompalamaq istəyirsə təzyiqi artırmalıdır. Pulmonar arteriyalarda təzyiq də yüksəlir. Bu isə öz növbəsində sağ mədəciqdə təzyiqin artması deməkdir. Sağ mədəciqdə təzyiq yüksəkdirsə, qanın ora daxil ola bilməsi üçün sağ qulaqcıqda da təzyiq artır. Beləcə bütün hissələrdə təzyiq yüksəlir. Ürək bu halda nə etməlidir? O ya bu yüksək təzyiqə baxmayaraq qana ağciyərlərə göndərməli məyə çalışacaq ya da ağciyərlərdən yan keçməyə üçün daha asan yol tapacaq. Dölün ürəyində ikinci hal baş verir. Qanın sağ tərəfdən, yəni sağ qulaqcıqdan, sağ mədəcikdən və ya ağciyər arteriyasından sol tərəfə keçirməyin iki qısa yolu var. Sol tərəf dedikdə əsasən aortanı nəzərdə tuturam. Sol qulaqcıq ya da sol mədəcikdə deyə bilərik. Ən son nəticə olaraq qanın aortaya çatması lazımdır. Bunun üçün ağciyərlərdən yan keçəcək ağıllı bir yola ehtiyac var. Bu problem həll olmalıdır. Dölün ürəyi bunu necə edir? Ağciyərlərdən yan keçməyi necə bacarır? İki əsas yolla. Gəlin hər ikisini çəkək. İlk olaraq bu hissəni böyüdərək başlayacam. Bu hissəni aşağıdan daha böyük şəkildə çəkək. Sizin üçün daha aydın olsun. Bu eyni qutudur. Qarışdırmamanız üçün göstərdim. Yaxından baxdıqda bir divar olduğunu görürük. Elədirmi? Bu divarla eynidir. Əslində biri yox, bir-birinə bitişik iki divar var. Diqqətinizə çatdırmaq istədiyim ilk şey budur. Bir yox, iki divar var. Bu ilkin ara kəsmə və ya septum primum adlanır. Septum bir növ divar mənasındadır. Primum isə latınca ilkin deməkdir. Septum primum bu divara verilən addır. Septum sekundum və ya ikinci lara kəsmə isə digər divardır. Yanaşı iki divar var. Bir-dənə kimi görünsələr də əslində sayıları 2-dir. Bu ikinci lara kəsmədir. Orientasiyanı itirməməğiniz üçün qeyd etdim ki, bu hissə sağ, digər isə sol qulaqcıqdır. Unutmayın ki, əsas məqsədimiz ağciyərlərdən keçməməkdir. Başqa sözlə, qanı buradan necəsə digər tərəfə ötürməliyik. Daha yaxından baxsanız, ikinci lara kəsmədə məhz bu baş verir. Orada kiçik bir dəlik mövcuddur. Bu divarı İsviçrə pendiri kimi təsəvvür edin. Dəlik burada, divarda yerə Barmağımı bura keçirdiyimi düşünək. Sağ qulaqcıqdan septum primum toxumbağa həmin dəlik imkan yaradar. Barmağımı çıxarım. Bu dəlik foramen ovale və ya oval dəlik adlandırılır. Gəlin üzərinə yazaq. Oval dəlik bu dəlikdir. Sadəcə dəlik demək yerinə latınca adı ilə foramen ovale olaraq adlandırmaq olar. Məlum olur ki, septum primum da isveç pendiri kimidir. Hər ikisi isveç pendirinə bənzəyir. İlkin ara kəsmənin də divarında boşluq var. Gəlin düşünək. Sağ qulaqcıqda təzyiq çox yüksələrsə nə baş verir? Bu hissədə təzyiqin həddi artıq artdığını fərz edin. Təzyiq kameranın səthinin bir növ itələnməsinə gətirib çıxarır. Qan bütün istiqamətlərdə təzyiq göstərir. Oval dəlik nahiyəsində itələnmə olduqda nə baş verəcək? Bu hissəyə təzyiq zamanı ilkin hərəkətsmədən maraqlı hadisə baş verir. O sanki qapaq funksiyasını görür. Bu formada açılır. Artıq keçid açıqdır. Düzdürmü? Sağ qulaqcıqdan kan birbaşa sol qulaqcığa keçə bilər, çünki ilkin ara kəsmə aşağı doğru yer dəyişdi. Şəklin mərkəzini təkrar çəkim, sizə daha aydın olsun. Bunun yerinə burada qapaq var. İlkin ara kəsmə toxuması qapaq kimidir. İkinci lara kəsməni də çəkək. Qanın keçdiyini göstərə bilərik. Qan indi sol qulaqcığa doğru axa bilər. Bura kiçik dəliyi çəkmək çətindir, amma bir dəlik olduğunu təsəvvür edin. İkinci lara kəsmənin divarında qanın keçdiyi dəlik foramen ovaliy adlanır. Sizə bir neçə yol olduğunu demişdim. Bu birinci idi. Birinci İkinci fənd qanı sağ qulaqcıqdan birbaşa sola keçirmək oldu. Belə olan halda ağciyərlərə getməyə gərək qalmır. Digər bir yol da var. Sağ qulaqcıqdakı qanın hamısı oval dəlikdən keçmir. Bir qismi normal yolu ilə davam edir. Üçtaylı qapaqdan sağ mədəciyə keçir. Qan sağ mədəciyə gedirsə Bu yaxşı haldır. Çünki sağ mədəciyin də yığıldığından əmin olmalıyıq. Ancaq bu yolla həm nəzərlər praktik edib güclənə bilər. Sağ mədəciyik də öz işini görür. O, qanın sağ və sol ağcər arteriyalarına vurur. Həmin qan az əvvəl qeyd etdiyimiz kimi yüksək müqavimətlə qarşılaşır. Burada digər fəndə ehtiyac yaranır. Qanın gedə biləcəyi bir yer daha var. Yəqin ki, şəkllə baxıb qanın gedə biləcəyi başqa yer olmadığını düşünürsünüz. Sadəcə sağ və sol ağcər arteriyalarını görürük. Amma bir hissə daha var. Məlum olur ki, döyün ürəyində burada kiçik bir damar yerləşir. Bu damarı da başqa rənglə çəkəcəyəm. Bu damar qanın keçməsinə imkan yaradır. Qan bu şəkildə keçir. Maraqlıdır, elə deyilmi? İndi qanın ağciyər arteriyasından birbaşa aortaya keçdiyini görürsünüz. Bu da ikinci yoldur. Bu kiçik damar vasitəsilə baş verir. Onu adlandıraq. Ductus arteriosus və ya arterial axaq. Yadda saxlayın ki, venoz axaq da mövcuddur. İkisini qarışdırmayın. İkinci yolu da öyrəndik. Birinci yol sağ qulaqcıqdan birbaşa sol qulaqcığa keçmək, ikinci isə ağciyər arteriyasından ortaya keçməkdir. Bu ikisi əsas yollardır. İkisindən birini istifadə edərək qanın ağciyərlərdən keçməsini həld etmək olar. Bu ağciyərlərə heç qanın gəlmədiyi anlamına gəlir. Təbii ki, yox. Ağciyərlərə bir qədər qan gedir. Təxminən 10% qan ağciyərlərə çatır. 90% isə oval dəlik və ya arterial alxacaqdan keçir. Yetkin insan və dölünün ürəyi arasında önəmli fərqləri öyrəndik.